Salamlar. Necəsiniz? Ümid edirəm yaxşısınız və şey qaydasındadır. Sizlərə Təbiət Qoynundan bir YouTube videosu çəkmək istədim. Instagram hesabımda paylaşmışdım ki, çalışacağam burada olduğum müddətdə sizə YouTube videosu çəkim. Həm beynimdəki düşüncələri boşaldım, hansı ki, onları artıq sizinlə paylaşmaq zamanı deyə düşünürəm. Həm də mənə yaxşı gəlsin, həm sizə yaxşı gəlsin və artıq düşünürəm ki, bu mövzunu paylaşmaq üçün qısa bir fürsətim yarandı. Baxaq görək bugünkü söhbətimiz nə qədər çəkəcək. Deməli, başlayaq mövzunun adından. Mövzumuz həyatımızdan gedən insanlar və gedən insanların bizə vəda etmədən getməkləridir. Psixologiyanın istiqamətlərindən biri də Gestalt terapiyadır. Yəni Gestalt istiqaməti. Və Gestalt deyir ki, insan beynində qalan, yarımçıq qalan hər şeyi tamamlamalıdır. Tamamlamırsa, tamamlamaq üçün həyatı boyunca əlindən gələn hər şey eləyir. Ya öz tövsiyələrə yenidən düşür, ya o vəziyyətləri yenidən yaradır. Hansı ki, beynində yarımçıqlıq hissi tamamlansın deyə. Yaxşı. Bəs əgər biz belə bir yarımçıqlıq hissi ilə baş-başayıqsa nə etməliyik? Necə davranmalıyıq? Gəlin bu suala cavab axtaraq birlikdə. Başlayaq suala cavab axtarmaqdan ki, bu hissi özümüzdən necə dəf eləyə bilərik və ümumiyyətlə yəni bu duyğuna necə başa çıxmalıyıq? Əvvəlki YouTube videolarımda qısa olaraq bu mövzuya toxunmuşam və bərabərində həm də Instagram hesabımda qısa olaraq 2 texnika paylaşdım keçən dəfə ki, əgər həyatınızdan bir insanlar gedibsə, fərqi yoxdur, yəni fizikən gedib, ruhən gedib, rəhmətə gedib, onun boşluğunu necə tamamlamalıyıq, o vədanı özümüzdə necə bitirməliyik? Bunlardan biri ən çox sevdiyim 2 stul texnikasıdır. Hansı ki, 2 dənə stul qoyursunuz qarşı-qarşıya. Birində özünüz oturursunuz, öz mövqeyinizdən çıxış edirsiniz, fikirlərinizi bölüşürsünüz. Sonra digər tərəfə keçirsiniz, qarşınızdakı insan istiqamətinizdən özünüzə cavab verirsiniz. Amma tam olaraq neytral olmağa cəhd göstərin və çalışın ki, rahat bir şəkildə özünüzü də ifadə edə biləsiniz. Arada qalan boşluğu da tamamlaya biləsiniz. Digər bir texnikamız isə mənim ən çox sevdiyim texnikalarımızdan biridir. Təbii ki, yazmaq. İnsan yazmadan, görmədən, yazmaq elə bir şeydir ki, sən beynini görürsən. Elə düşünürük, amma düşündüklərimizi görmürük. Amma yazdığımız zaman beyni elə bil ki, vərəqə tökürük kimi olur və orada artıq hər bir şeyi görürük. Düşüncələrimizi, yazdıqlarımızı, bölüşdüklərimizi, beynimizi. Və beyninizdə olan bütün düşüncələri, o insana demək istədiyiniz bütün düşüncələri yazın. Daha sonra istəsəniz onu cırın, istəsəniz yandırın. Əsas odur ki, beyninizdən xaricə, türklər demiş, aktarılsın, tökülsün, bu mütləqdir, vacibdir. Bu da texnikamızın biri. Keçirik əslində mövzunun məğzinə. Həyatımızdan gedən hər insanı saxlamalıyıqmı? Ümumiyyətlə, saxlamağa gücümüz varmı? Və ümumilikdə buna necə reaksiya verir? Həyatımızdan gedən insanları saxlamaq kimi bir qüvvəmiz yoxdur. Bunu həm ölmək mənasında deyirəm, həm fizikən getmək mənasında deyirəm. Keşkə belə bir qüvvətimiz olsaydı, amma yoxdur. Yaxşı, gedən insanın yoxluğu ilə necə başa çıxmalıyıq? Yasını tutaraq. Keçid eləyib əvvəlki bacarsam açıqlama qisminə qoyacağam linkini yas tutmaq. Həyatımızdan gedən insanların da yasını tutmalıyıq. Şərt deyil ki, bir insan ölsün, daha sonra ona yas tutaq. Xeyr. Həyatımızdan bir insan gedirsə, ona da yas tutmalıyıq. Tutmağı bacarmalıyıq. O prosesin, yas prosesini, yəni mərhələlərindən biri də qəbul etməkdir. İlk olaraq yaşayırsan acını, beyin gerçəkliklə düşündükləri arasında bir əlaqə yaradır. Daha sonra reallığı qəbul edirsən. Artıq o insan həyatımdan getdi. Okay, artıq o insan həyatımızdan getdi. Bunu qəbul elədik. İndi bir son olaraq mövzunu belə bağlamaq istəyirəm ki, biz universitetdə dərs keçərkən kompensasiya dərs keçirdik və insanların kompensasiya edə bilmədiyi heç kimsə yoxdur. Çətin duyğulardır insanların həyatından, çünki insan sosial varlıqdır. İnsan üçün yaradılıb. Amma bir insanın həyatdan başqa bir insan getməyə çətin bir situasiyadır. Amma həyatda hər bir şəkildə yaşanır, bunu bilirəm. Ona görə də bunu deyə bilərəm ki, bu getdiyiniz ölkə dəyişdirərkən belə olur. Yəni çətin olur, faktiki olaraq yaşamışam. Çünki arxada bir dünya qoyub gedirsiniz və o dünya necə yaşayır bilmirsiniz də. Siz də özünüzə yeni bir dünya yaratmağa çalışırsınız. Və biraz uzun danışdım. İnsanların dediyim kimi kompensasiya edə bilmədiyi heç nə yoxdur. Buna görə də yavaş-yavaş həyatımızdan gedən insanlara kompensasiya eləməyə başlamalıyıq. Biz psixoloqlar bəzən sərt danışmağa məcbur oluruq. Amma sərt danışmazsaq insanlar reallıqları görə bilməz.
Bu da məsələnin bir hissəsi. Məsələnin digər bir qismi də var. Yaxşı, biz gedənlərdən danışdıq, vəda etməməkdən danışdıq. Ya gedən biz isə, bəli dostlar, ya gedən biz isə, qalan insanlar qədər gedən insanlar da məncə çətinlik çəkə bilir. Dediyim kimi, mən ümumi danışmağa çalışıram. Bu münasibət də ola bilər, dostluq da ola bilər, ölkə də ola bilər. Bəzən şərtlər insanları məcbur qoyur ki, insanlar getsinlər. Gedən tərəf isə getdiyimiz anlarda da, getdiyimiz zamanlarda da arxada qoyduğumuzu qəbul eləməliyik. Arxada qoyduğumuz həyatın da yasını tutmalıyıq. Əgər bir daha geri gəlməyəcəksə, müvəqqəti gedişlər o heç. Ondan danışmıram. Qısa bir adaptasiya dövrüdür. Daha sonra ə, insan elə bir dövrdə yaşayır ki, hər kəslə hər bir şəkildə əlaqə saxlamaq mümkündür, əgər həqiqətən istəyirsinizsə. Əgər bir daha geri qayıtmayacağıqsa, keçmişdə buraxdığımız həyatı qəbul eləməliyik. Dediyim kimi, burada da eyni mərhələdir. Yasını tuturuq, qəbul eləyirik. Daha sonra hazırki həyatımıza adaptasiya oluruq və davam eləyirik. Hər zaman deyirəm, insan qəribə varlıqdır. İnsan hər şeyə alışa bilən varlıqdır. Yaşama alışa bilən varlıqdır. Qəribədir. Həyat çox qəribədir. Belə, istədim sizə qısa olaraq fikirlərimi çatdırım. Dediyim kimi, bölüşmək mənə hər zaman yaxşı gəlir. Çox sağ olun ki, dinlədiniz. Çox sağ olun ki, ekranın o biri tərəfində rahatlıqla kameranı açıb fikirlərimi bölüşə biləcəyim insanlar var. Bunun üçün sizə minnətdaram. Təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Növbəti YouTube videolarında görüşərik.